30 sentyabr gününün ilk saatleri düşmənə indirilən sarsıdıcı zərbələrlə başladı. Gecə saat 2 radələrində Harop zərbə endirici pilotsuz uçuş aparatı ilə yüksək rütbəli erməni zabitlərinin toplaşdığı bunker dağıdıldı. Gecə boyunca Ermənistan ordusuna məxsus texnikaların vurulması davam etdi. Döyüş meydanında məğlub olan düşmən səhər saatlarında yaşayış məntəqələrimizi atəşə tutdu. Elə həmin gün Prezident Ali Başkomandan İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalında müalicə olunan hərbçilərlə görüşdülər. Əsker zabitlərimiz öz torpağında həlak olur, öz torpağında yaralanır və biz öz torpaqlarımızı azad edirik. Ve artık dördüncü gün devam eden dövüşlerde Azerbaycan ordusu uğurlu ameliyat geçirerek strateji yükseklikleri işgalçılardan azad edip bir neçe yaşayış məntəqəsini işgaldan azad edip uzun fasileden sonra biz bu torpaqlara qayıtmışıq. Bu torpaqlarda öz bayrağımızı sancmışıq. Ve artık bu torpaqlardan hiç kim bizi çıxarabilmez. Gün ərzində cəbhənin müxtəlif istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin bir ədəd Uragan yaylı ateşli reaktiv sistemi, 2 ədəd 9K-33 ASA Zenit raket kompleksi, 4 ədəd BM-21 Qrad yaylı ateşli reaktiv sistemi, 4 ədəd 20 haubitsa topu, 16 ədəd tank və şəxsi heyətlə 2 ədəd yük maşını məhv edilir. Dünən kimi xatırlayıram, 30 sentyabr tarixində düşmənə bizim ilk olarak en çok zerbe vurduğumuz gün olmuştu. Çünkü 30 sentyabr tarihi ben deyirdim ki Talışkent su qovşanın açarı idi ki hansı ki 3 oktyabrda Talışkent su qovşan torpaqları işğaldan azad olundu ve ordumuzun nəzarəti altına keçdi. Həmin gün Ağdər istiqamətində gedən döyüşlər zamanı Ermənistan ordusunun darmadağın edilən 6-cı dağ alayına köməyə gələn 193-cü Əlahiddə Həmlə Taborunun döyüş bayrağı və sənədləri qüvvələrimiz tərəfindən ələ keçirilir. Günün növbəti saatlarında isə Ermənistan ordusunu gərgin gecə döyüşləri gözləyirdi. Toğrul Quluzadə, ASTV Xəbər.